Bismillahirrahmanirrahim. Elhamdülillahi nehmaduhu ve nesta'inuhu ve nestağfiruhu ve na'udhu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hadiye leh. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü en Muhammeden abduhu ve rasuluhu. Sallallahu aleyhi ve ala alihi ve sahbihi ve selleme teslimen kesira. İlâ yevmiddin. Emmâ ba'd. Değerli mühterem kardeşler. Alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası ve bereketi olsun. Aziz kardeşler, Allah Teala'nın müvaffakiyeti, onun yardımı ve köməklici ilə bugün çox əzəmətli, fəzilətli bir surə haqqında danışacağıq. O qədər əzəmətli, o qədər fəzilətli bir surədir ki, Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellemin səhabələrindən iki şəxs bir-biri ilə qarşılaşan zaman biri digərinə bu surəni oxumamış, ayrılmazlarmış. İkisi qarşılaşan zaman səhabələrdən biri o birisinə bu surəni oxumamış, ayrılmazlarmış. Bu surənin fəziləti haqqında böyük İslam alimi Muhammed ibn İdris Əş-Şafii rahimehullah deyir ki, əgər Allah Taala insanlara bu surədən başqa bir surəni dəlil olaraq nazil etməsəydi, bu surə onlara kifayət edərdi. Həqiqətən də bu surənin içərisində insanın dünyada və ahirətdə xoşbəxt olması, əminamanlıq, səadət, firavanlıq içərisində olmasına dair bütün səbəblər cəm olub, toplanıb. Bu surəni oxuyan, başa düşən, əməl edən insan dərk edib anlayar ki, onun dünyada və ahirətdə xoşbəxtçiliyi məhz bu surənin içərisində cəm olub, toplanmışdır. Qiymətli qardaşlarım, bu surə Asr surəsidir. Asr surəsi Məkkədə nazil olmuşdur. 3 ayədən ibarətdir. Rəvayət olunur ki, günlərin bir günü Amr ibn-i As bu surə nazil olduqdan bir müddət sonra gəlir Musəyləmənin yanına. Yalancı Musəyləmənin yanına. Musəyləmə ona deyir ki, sizin Məhəmmədə nə nazil oldu? Bu müddət ərzində sizin Məhəmmədə nə nazil oldu? Amr ibn-i As deyir ki, Ləqəd unzilə aleyhi suratun və cizətun bəliğə. Həqiqətən də ona olduqca bəlağətli, yığcam, müxtəsər, amma içərisində çoxlu faydaların, xeyirlərin cəm olunduğu bir surə nazil oldu. Fəqalə və məhiyyə. Musəyləmə deyir ki, nədir o surə? Qal, vəl asr, innəl insana ləfi xusur, illəl-ləzina əmənu və amilu s-salihati və təvasav bil-haqqi və təvasav bil-sabr. And olsun asr vaxtına. Həqiqətən də insan ziyan içərisindədir. Yalnız iman gətirən, salih əməl edən, haqqı tövsiyə edən, səbri tövsiyə edən şəxsdən başqa. Fəfəqqara Musəyləmə həniyyətən. Musəyləmə bunu eşitdikdən sonra biraz dayanıb fikirləşir. Thümmə qalə. Sonra deyil. Və qəd unzilə aleyyi mithluhə. Mənə də o surə kimi bir surə nazil oldu. Musəyləmə deyir. Mənə də o surə kimi bir surə nazil oldu. Fəqalə ləhu amrun və mə huvə. Amr ona deyir ki, nədir o surə ey Musəyləmə? Fəqal, ya vabr. Ya vabr, ey səhra pişiyi, ey səhra pişiyi, innəmə ənti uznəni və sadrin. Həqiqətən də sən iki qulaq və bir sinədən ibarətsən. Və səiru ki, hafzun nəqzun. Və sənin deyir, demək, qalan hissən kiçik və alçaqdır. Ey səhra pişiyi, ey səhra pişiyi, sən iki qulaq, bir sinədən ibarətsən, sənin qalan hissən isə alçaq və kiçik deyir. Amr bunu eşidən zaman deyir ki, ey Musəyləmə,
Allah'a and olsun ki, mən də yaxşı bilirəm. Sən də yaxşı bilirsən ki, sən yalan danışırsan. Sən yalandan bunları söyləyirsən. Demə bu sura nazil olandan sonra belə bir hadisə baş verib, dəyərli, mühtərəm qardaşlarım. Bu surənin fəziləti haqqında rəvayət olunur ki, İmam Əbu Davud rahimehullahın Sunan əsərində kana raculan min ashabin nabiy sallallahu alayhi ve sellem iza iltaqaya lam yaftariqa hatta yaqra ahaduhuma ala al-akhir wal-asr inna al-insana lafi khusr. Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerinden iki kişi birbiri ile karşılaşan zaman biri o birisine Asr suresini okumamış ayrılmazlarmış. Birbirlerine Asr suresini okuyarlarmış. Thumma yusallimu ahaduhuma alal akhar. Sonra biri o birine Esselamu aleyküm salam verip ayrılıp vidalaşarlarmış. Bu da gösterir değerli kardeşlerim bu surenin ne kadar fazilette olmağına. Sahabeler birbirlerine nasihat olarak Asr suresini okuyarlarmış. Eləcə de bu ümmetin salih selefleri, alimler tez-tez bu sureni birbirlerine, eləcə de cemaata hatırladıb, tövsiyə edərlərmiş. Ona görə ki, bu surənin içərisində olduqca böyük xeyirlər və faydalar vardır. Ən birinci Allah Ta'ala buyurur ki, vəl asr, and olsun vaxta, zamana. Allah Ta'ala vaxta və zamana and içir. Vaxt və zaman hər ikisi də Allahın yaratdığı məxluqlardır. Allah Ta'ala istədiyinə and içə bilər. Fəalun limə yurid. Allah Teala istediğini edendir. La yus'alu amma yef'alu ve hum yus'alun. Allah Teala ettiği amellerden sual olunmaz. Biz ise ettiğimiz amellerden sorgu sual olunarız. Allah Teala yarattıklarından istediğine istediği vaxt and içə bilər. Məxluqlar ise, yaradılmışlar ise Allah'tan qeyrisinə and içə bilməz. Allah'tan qeyrisinə and içməsi İcazəli deyildir. Ona görə ki, Peygamber sallallahu aleyhi ve sellem buyurur, Mən hələfə bi ğayrillahi fəqad əşrəkə əv kəfər. Kim Allah'tan başkasına and içərsə, artıq o şirk qoşmuş, yaxud küfür etmişdir. Mən kənə həlifən fəliyəhlif billahi əv liyasmud. Kim and içəcəksə, ya Allah'a and içsin, ya da susub and içməsin. Allah'tan qeyrisinə and içmək, İcazəli deyildir. Allah Teala buyurur, فَلْيَعْبُدُوا رَبَّ هَذَا الْبَيْتِ Siz Kəbənin Rəbbinə ibadət edin. İbadətin də növlərindən biri and içməkdir. And içən zaman nə Kəbəyə, nə Peyğəmbərə, nə qeyrisinə and içmək olmaz. And içən zaman onların Rəbbi olan Allaha and içilir. Allah Subhanahu ve Teala əgər bir şeyə and içirsə, həmin şeyin mühüm və demek vacib olmasından xəbər verir. Həmin şeyin nə qədər mühüm, nə qədər vacib, nə qədər fəzilətli olmağından bizlərə xəbər verir. Həqiqətən də vaxt mühümdür, dəyərli qardaşlarım. Zaman olduqca mühümdür. Çünki insanın yaşamış olduğu həyatı, dünya həyatı bu zamanın, bu vaxtın içərisində dövr eləyir. Eləcə də o salih əməlləri, yaxşı işləri bu zamanın içərisində eləyir, bu vaxtın içərisində eləyir. Bu da onu göstərir ki, dəyərli qardaşlarım, vaxt, zaman mühümdür. Ona görə də Allah Teala bu mühüm şeyə and içir. Bizə onun məqamın, ucalığın, şənin, fəzilətin göstərməkdən ötəri. Allah Teala buyurur ki, siz gecə və gündüz bu vaxtın içərisində Allaha ibadət edirsiniz. وَهُوَ الَّذِي جَعَلَ اللَّيْلَ وَالنَّهَارَ خِلْفَ Allah Teala gecəni və gündüzü bir-birinin ardınca gətirir. Birinci gecə gəlir, sonra tədricən gündüz gəlir. Əvvəl gecə gəlir, sonra ardınca gündüz gəlir. Sonra Allah Teala bu növbələşmədə bizə buyurur ki, لِمَنْ اَرَادَ اَنْ يَذَّكَّرَ اَوْ اَرَادَ شُكُورًا Qoy istəyən Allahı çoxlu-çoxlu zikr eləsin, qoy istəyən Allaha şükür etsin. Allah Teala buyurur ki, bu gecə və gündüzün növbələşməsinin faydası, xeyri, orada Allah'ı zikr eləyəsiniz, Allah'a şükür eləyəsiniz, Allah'a ibadət eləyəsiniz. Ona görə Allah Teala gecələri yaradıb, ona xüsusi fəzilətlər verib, xüsusi ibadətlər verib, gecə namazı, vitr namazı,
Ondan sonra zikirlər, dualar gündüzü də yaradıb, ona da xüsusi fəzilətlər verib, dəyərli möhtərəm qardaşlarım. Dəyərli qardaşlar, həmçinin vaxt insanın demək ruzu qazanması üçün, həyatını keçirməsi üçün istifadə etdiyi bir müddətdir. Çünki Allah Teala "Və cəalnə nəhərə məaşə" buyurur. Biz gündüzü insanların, yəni çıxıb ruzu qazanmaları, ailə məişət işlərini görməsi üçün yaratdıq. Allah Teala gündüzü ona görə yaradıb ki, sən burada ruzu qazanasan, burada dolanasan, gündəlik işləri həll eləyəsən, ailə məişət işləri görəsən. Gündüzdə ibrət budur. Və cəalnə leylə, amma gecəni isə istirahat edib bizə. Yəni biz rahatlanaq, dincələk, sükunət edib. Görsən ki, məsələn, gündüzlər insanların gedib gəlməsi, işdə gücdə olmağına görə səs küy var, elə deyirəm, amma gecə artıq nədir? Sakitdir. Və cəalnə leylə libəsə. Allah Teala gecəni, yəni sakitliklə örtüb bürüyür. Demək, dəyərli qardaşlarım, Allah Teala burada vaxtı and içir. Uca Allah Quran-ı Kərimdə başqa surələrdə də məsələn sübh çağına and içir və fəcr, duhaya and içir və duha, və leyl gecəyə and içir. Hamısı bunların fəzilətin, üstünlüğün göstərməkdən ötəridir. Allah demək yaratdıqlarından istədiyinə and içə bilər və o şeyin fəzilətli və uca olduğunu bizlərə göstərmək üçün. Amma bizlər yaranmışlar, yəni insanlar, cinlər Allahdan qeyrisini and içə bilmərik, haramdır, icazəlidir. Sonra buyurur ki, innəl insənə ləfi xusur. Həqiqətən də insan ziyan içərisindədir. Bütün Adəm övladı, bütün insanlar ziyan, xusran içərisindədir. Heç kəs bundan qırağa qalmır. Yəni, istər sıravi insan olsun, istər vəzifəli insan olsun, istər cavan olsun, istər yaşlı olsun, istər kişi olsun, istər qadın olsun, istər zəngin olsun, istər kasıb olsun, istər azad olsun, istər kölə olsun, hamı bura daxildir. Hamı bura, dəyərli qardaşları, demək, daxildir və Allah Teala insanların ziyan içərisində olduğunu qeyd etdikdən sonra onların arasından demək 4 xüsusiyyəti özündə cəm edən insanları ayırır. Bu 4 xüsusiyyəti özündə cəm edən insanları ayırır, buyurur ki, onlar heç də ziyan, xüsran içərisində düşmüş insanlar yox, əksinə xoşbəxt, bəxtəvər, qurtulmuş insanlardır. Kimdir bunlar, dəyərli qardaşlarım? Ən birinci, illəlləzinə əmənu, iman gətirənlər, ən birinci xilas olmuş, xoşbəxt insan olmuş şəxsin xüsusiyyəti Allaha iman gətirməsidir. Allaha iman gətirmək. İman dil ilə söyləmək, qəlb ilə etiqad eləyib, inanıb təsdiqləmək, üzvlər ilə isə əməl etmək deməkdir. Bu adlanır iman. İman dil ilə söyləyib tələffüz etmək, qəlbdə inanıb, təsdiqləyib, bağlanıb, etiqad eləmək, üzvlər ilə isə əməl etməkdir. İman Allaha ibadət və itaat etmək ilə artır, güclənir, çoxalır, günahlar və naqisliklər ilə isə azalır, zəifləyir. İmanın dayaqları vardır. İmanın 6 əsası, 6 dayağı vardır. Ən birinci, Allaha iman gətirmək, Allaha inanmaq, onun mələklərinə iman gətirmək, onun mələklərinə inanmaq, onun kitablarına iman gətirmək, onun kitablarına inanmaq, onun peyğəmbərlərinə iman gətirmək, onun peyğəmbərlərinə inanmaq, axirət gününə iman gətirmək, axirət gününə inanmaq, qədərin xeyrinə və şərrinə iman gətirib, qədərin xeyrinə və şərrinə inanmaq deməkdir. İman yəni inanmaq deməkdir. İmanın şöbələri vardır. Allah Rasulü sallallahu aleyhi və sələm bu ki, iman 70 və bir neçə şöbədən ibarətdir. İmanın ən uca şöbəsi lə iləhə illallahdır. Ən aşağı şöbəsi isə insanlara zərər verən bir şey götürüb yoldan qırağa qoymaqdır. Həyalı olmaq da imandan bir şöbədir. Demək, dəyərli qardaşlarım, xilas olmuş, gözəl həyata, gözəl mükafatlara çatmış insanın ən birinci xüsusiyyəti
Allah'a iman getirmesidir. İman, kalbde inanmak, dilde söylemek, üzüvler ile ise salih yaxşı əməllər etmektir. Sonra gelir ve amilu salihati, yaxşı əməllər etmek. Yaxşı əməllər etmek. İstər fərz olsun, istər nafilə olsun. Yaxşı işler görmek. Değerli kardeşlerim, əməl, ibadet, Allah'ın sevdiği ve razı kaldığı, gizlinde ve aşağıda olan sözlerin ve fiillerin adıdır. Bu ibadetin, salih əməlin tərifidir. Allah'ın sevdiği ve razı kaldığı, gizlinde ve aşağıda olan sözler ve əməllər. Bir sözün, bir əməlin Allah yanında sevilen, Allah yanında razı kalan söz ve əməl olması için iki şart lazımdır. Gerek bu iki şartın ikisi de həmin sözün, həmin əməlin içerisinde olsun ki Allah Teala o sözden o əməle razı kalsın. Allah Teala o sözü, o əməli bəyənsin, sahibine fayda versin. En birinci, həmin o sözü söyləyərkən, o əməli edərkən ixlaslı olmaq, Allah için söyləmək, Allah rızası için o kəlmələri demək. İkinci isə Peygamber sallallahu aleyhi ve sellemin buyurduğu qaydada, onun sünnəsinə müvafiq qaydada etmək. Bax, bu adlanır salih əməl. Allah Teala buyurur, Ələ lillahi dinul xalis. Xalis, doğru ibadet Allah'a olan, Allah için olan ibadettir. Femen kana yercu liqa rabbih felyamel amelen salihan. Kim Rəbbi ilə qarşılaşacağına inanıb ümid bəsləyirsə, salih əməllər etsin. Yaxşı işlər görsün və la yüşrik bi ibadeti rabbih ahada. Bu ibadətləri edən zaman da ancaq Allah'a etsin. Allah'tan savayı kiməsə edib şirk qoşmasın. Allah Teala buyurur: "Kul in kuntum tuhibbunallaha fettabi'uni yuhibbukumullah ve yaghfir lakum zunubakum." Eğer siz Allah'ı sevirsinizsə, Peygamber sallallahu aleyhi ve sellem'in sünnesine tabi olun. Peygamber sallallahu aleyhi ve sellem'in sünnesine muvafık emel edin, söz söyleyin. Allah da sizi sevsin ve günahlarınızı bağışlasın. Men yuti'ir rasule faqad ata'a Allah. Kim elçiye itaat ederse artık o Allah'a itaat etmiş sayılır. Peygamber sallallahu aleyhi ve sellem sünne ile amel etmeyin fazileti hakkında, şart olması hakkında buyurur ki, kim bizim buyurmadığımız kimi amel ederse, buyurmadığımız, söylemediğimiz kimi amel ederse o amel redd olunur. O amel kabul değildir. Bütün buradan da bize belli olur ki, değerli kardeşlerim, bir əməlin salih olması için gerek o əməl Allah için olsun, Peygamber sallallahu aleyhi ve sellemin sünnesine müvafiq qaydada olsun. Bu zaman insan hem dünyada, ahirette xoşbəxtlik içerisinde olur, hem de mükafatlanır. Allah Teala buyurur ki, Mən amilə salihən min zəkərin əv unfə və huvə mu'minun fələnuhiyyənəhu hayətən tayyibə. وَلَنَجْزِيَنَّهُمْ أَجْرَهُمْ بِأَحْسَنِ مَا كَانُوا يَعْمَلُونَ Mümin olarak, iman getirerek, salih əməl edən kişiye ve kadına etmiş olduğu bu əməllərin müqabilində gözəl həyat var, bir de o mükafatlanacaq. Qiyamət günü mükafatlanacaqdır. Üçüncü, değerli kardeşlerim, xüsusiyyət, xilas olmuş, əminamanlığa, saadete kavuşmuş insanın üçüncü xüsusiyyəti insanlara haqqı, doğru yolu, xeyri öyrədib tövsiyə etmək. İnsanlara nəsiyyət eləmək, onlara yaxşı işləri tövsiyə etmək, qadağan olunmuş işlərdən çəkindirmək, onları Allaha dəvət eləmək, İslam'a dəvət eləmək, namaza, oruca, zəkata, hacca, ümrəyə, qonum-qonşuya yaxşılıq eləmək, valideynə yaxşılıq eləmək, yaxşı gözəl əməllərə dəvət eləmək. Eləcə də onları günahdan, haram işlərdən çəkindirmək. Şirkdən, bidətdən, içməkdən, çəkməkdən, öldürməkdən, oğurluqdan, yalandan, təkəbbürlükdən insanları çəkindirmək. Haqqı və demək tövsiyə etməyin mənası budur. Sonra gəlir səbri tövsiyə etmək. Yəni insan bunları edən zaman özünə və ətrafındakılara səbirli olmağı tövsiyə etməlidir. Gərək insan Allaha ibadət etməkdə, Allaha iman gətirməkdə, insanlara haqqı öyrətməkdə səbirli olsun.
hem Çinli dözümlü olsun. Uca Allah buyurur, فَعْبُدْهُ وَاسْتَبِرْ لِعِبَادَتِهِ Allah'a ibadet et, bu ibadetleri yerine getirirken de sabırlı ol. وَأْمُرْ اَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا Ailene namaz kılmağı emreyle, ailene namaz kılmağı davet ele, onlara namaz kılmağı öğret, başa sal, özün de onu sabırla yerine getir. Değerli kardeşlerim, sabır, lügatdaki mənası hapsetmek demektir, tutup saxlamaq demektir. Şəriətdəki mənası isə səbir, insanın Allaha itaat etməkdə özünü saxlaması, özünü tutup saxlaması, haramlara düşməməkdə özünü tutup saxlaması, bir de Allah'ın qədərinə qarşı özün saxlaması. Səbirin demək üç növü vardır. Ən birinci Allaha ibadətdə və itaatdə səbirli olmaq, namazları kılmaqda, orucu tutmaqda, zekatda, hacda, ümrədə səbirli olmaq. İnnemə yuvaffə sabirunə əcrahum bi gayri hisab. Allah Teala səbirləyənlərə mükafatın hesabsız verir. Alimler deyirlər ki, bu oruç tutanlar haqqında nasıl olur? Oruç tutanlar əgər o 15-16 saat ərzində səbirli olsalar, dözümlü olsalar, Allah Teala onlara mükafatın hesabsız verəcəklər. Va'mur əhləkə bis saləti vəstəbir əleyhə. Ailənə namaz kılmağı əmrinə, özün de o namazı səbirlə qıl. Allah'a ibadet səbirli olmaq. İkinci, haramlardan uzaq durmaqda səbirli olmaq. Haramlardan çəkinməkdə səbirli olmaq. Özünü saxlamaq, haramlara düşməməkdə. Özünü tutub saxlamaq, haramlara düşməməkdə. Bir de üçüncü növü Allah Subhanahu ve Taala'nın qədərinə yazmış olduğu qədərə səbirli olmaq. Değerli kardeşlerim, Allah'a ibadetə səbirli olmaq, ona görə ki, insanın nəfsi tənbəlliyə meyillidir. İnsanın nəfsi rahatçılıq istəyir və tənbəllik istəyir. Nəfs elədir, zəif yaradılmış olur. Amma əgər insan özün saxlayırsa Allah'a ibadətdə, təmkinli, güclü, qüvvəli, fəal olursa, tənbəlliyi, yorğunluğu, acizliyi tərk edirsə, namazda, orucda, Allah yoluna cihatda, o zaman o insan demək Allah'a ibadətdə səbirli olmuş sayılır. O zaman o səbir eləyənlərdən sayılır. Allah Teala səbir əhlinə nə boyda Quran-ı Kerimdə mükafatlar verir. Və bəşiris sabiri. Səbir edənlərə müjdələr olsun. İnnallaha məəs sabiri. Allah səbir edənlərlədir. Allah namazında, orucunda, ibadətlərində səbirli olub, təmkinli olub, tələskənlik etməyən, eləcə də tənbəllik etməyən, rahatsızlığa qaçmayan şəxslə birlikdədir. Əziz qardaşlarım, demək bu, həmçinin elm öyrənməkdə də insan gərək səbirli olsun. Elm öyrənmək əzəmətli bir ibadətdir. Fərzlərdən sonra ən çox savabı olan ibadətdir. Gərək insan bu elmi öyrənməkdə də səbirli olsun. Çünki elm öyrənməyin səbirə ihtiyacı var. Taləbul ilmi yəhtəcu ilə səbri. Gərək insan elm tələb etməkdə səbirli olsun. Alimlərdən biri elm tələb etmək haqqında deyir ki, Lə yətlubul ilmə əşirul kəsəli. Tənbəl adam elm öyrənə bilməz. Hələn bu elm öyrənməkdə tənbəlliklə müvəffəq olmaq mümkün deyirsə, gör, digər ibadətlərdən ətə, yəni namazda, orucdan ətə. Tənbəl adam elm öyrənə bilməz, kəllə, heç vaxt, Və lə mücəlisun lil həməli. Eləcə də tənbəl, ehmalkar, vurdum duymaz adamla oturub duran da elm öyrənə bilməz. Yəni, nə özün tənbəl ola ola elm öyrənə bilmərsən, nə də özündə fəallıq var. Amma oturub durduğun insanlar tənbəldir, çalışqan deyirlər. Yenə də elm öyrənə bilməyəsən. Gərək özündə fəal olasan, ətrafında da çalışqan tələbə yoldaşların olsun. Kəzəlikə lə yatlubuhu zülmələli. Eləcə də tez bezən, tez əldən düşən adam da elm öyrənə bilməz. Və kullun bəttalin daifil xiyəli. Eləcə də hər bir zəif, demək qorxaq adam elm öyrənə bilməz. Bu elm öyrənməkdə qaydadır. Digər ibadətləri demirəm mən. Digər ibadətlərdə də oturub durduğun insan mühümdür. İstər əqidədə, istər mənhəcdə, istər namazda sələflər nə buyururlar? Sənə Allahı yada salan insanlarla oturdur. Zikri, ibadəti, namazı, orudu yada salan. Ona baxanda namaz yada düşsün, məscid yada düşsün, elm yada düşsün, oruc yada düşsün.
Yaxşı işlər yada düşsün o insandan. Otur dur. Ve la budde lil ilmi mine sabri. Gerek insan ilim tələb etməkdə səbirli olsun. Gerek insan ilim tələb etməkdə səbirli olsun. Değerli kardeşlerim, Allah Teala münafiqlərin Quran-ı Kerim'də əməlləri haqqında danışanda deyir ki, o münafiqlər namaza duranda tənbəlcə dururlar. Yəni tənbəlcə, ağrına ağrına dururlar. Ve la yəzkurun Allaha illə qalilə. Allahı da çox az zikredirlər. Gerek insan Allaha ibadette nefsiyle mübarizə aparsın. Fəal olsun, aktiv olsun, çalışkan olsun, salih əməllərə karşı istəyili, arzulu olsun. Tembellik ve acizlik göstermesin. İhris alə mən yənfəuk, istəyin billə və lə təəcəz. Sənə fayda veren işin arxasıyla git, Allah'tan köməklik istə, acizlik etmə. Allah'ım, mənə namazlarda köməklik elə. Sübh namazına uyanmaqda, zühür namazını kılmaqda, asrı, məğribi, işanı, vaxtı vaxtında sünnetleri ile birlikte kılmaqda köməkli gelə. Məccidə gidib gəlməkdə mənə köməkli gelə. Allah'ın mənə oruclarda köməkli gelə tuta bilim. Zəkatlarda köməkli gelə verə bilim. Qurana köməkli gelə oxuyub, əmək eləyib, əzbəriyə bilim. Allah'ın mənə zikirlərdə köməkli gelə əzbəri mənasını başa düşüb, o zikirləri daima dilimdə söyleyeyim. Allah'ın mənə atama anama xidmət eləməkdə, onların qayğısına qalmaqda köməkli gelə. Qonum qonşuyla mehriban olmada köməkli gelə, qardaşlarımla mehriban olmada köməkli gelə, hər bir işində Allahdan köməklik istəməli. Mutraf İbn Abdullah Rahimahullah deyir ki, mən ən xeyirli əməl haqqında fikirləşdim. Fikirləşdim ki, görəsən, ən xeyirli əməl hansı əməldir? Gördüm ki, namaz xeyir əməldir, oruç xeyir əməldir, zəkat xeyir əməldir, sədəqə xeyir əməldir. Bunların da hamısı Allahın əlindədir. Allah bunları ancaq istədiyinə verir. Başa düşdüm ki, bu xeyirlərə çatmaq üçün mən gərək onu mülkün sahibindən istəyəm. Namazın sahibindən istəyəm. Orucun, zəkadın, həccin sahibindən istəyəm ki, ey namazın sahibi, mənə namaz qılmağa müvəffəq elə. Ey orucun sahibi, məni oruçlanlardan et. Ey zəkadın, həccin sahibi, məni zəkat verənlərin, həcc edənlərdən elə. Allahdan istəmək. Allah'tan istemek. Neyse ki İbrahim Aleyhisselam dua edip demişti ki وَجُنُوبِنِي وَبَنِيَّ اَنْ نَعْبُدَ الْأَسْلَامِ Allah'ım beni ve alemi bütlere ibadet elemeyden doğru sakla. Hemsinin ne demişti? رَبِّ جَعَلْنِي مُقِيمَ السَّلَاتِ وَمِنْ ذُرِّيَّةِ Allah'ım beni de namaz kılanlardan eyle. Benim evlatlarımı, zürriyetimi de namaz kılanlardan et. Sonra günahlara düşməməkdə insanın səbirli olması, insanın nəfsi o haram şeyleri istəyir, arzulayır, şəhvani, istək və arzuları gərək insan özünü tutub saxlasın. Özünü tutub saxlasın o haramlara düşməməkdə. Allah Resulü sallallahu aleyhi ve sellem buyur ki, cəhənnəm insanın nəfsinə xoş gələn şeylər ilə çəpərlənib. Cəhənnəmin divarı, çəpəri nəfsə xoş gələn şeylərdir. Yəni insanın nəfsə xoş gələn şeylərdən götürsə, o divarı qırmaşıb düşəcək hara? Allah qorusun cəhənnəmə. Cənnət isə nəfsə ağır gələn şeylər ilə çəpərlənir. Gecə namazı nəfsə ağır gəlir, amma qılsan cənnətə düşəsən. Oruc nəfsə ağır gəlir, amma tutsan cənnətə düşəsən. Elm öyrənmək, elm üçün səfər eləmək, yaxşı salih əməllər, zikr, Quran əzbərləmək, oxumaq nəfsə ağır gəlir, amma üzərində çalışsan, Allah Teala səni cənnətə qoyacaqdır. Sonra qədərin, demək ağrılı acısına, izdirabına səbirli olmaq. Bilirsiniz, qədərin xeyri də var, şəri də var. Biz hər ikisinə iman gətirmişik. Qədərin xeyrinə də, şərrinə də iman gətirmişik. Bəzən Allah Subhanahu Teala insanı nimətlər bəxş eləyir, bol ruzlar bəxş eləyir, övladlar, məqam, iş, xeyirlər bəxş eləyir, insanın şükrü artsın deyə. Allah'a çoxlu şükür edib həmd etsin deyə. Bəzən də Allah Teala insanları imtihan edir. Sınağa çəkir. Onları yoxluyur. İnsanların səbri artsın deyə. Səbri olsunlar deyə. Səbr edənə nə budur mükafatlar verib Allah Teala. Böyük mükafatlar verib. Allah Teala deyir, mən səbr edənlərlə birlikdəyəm. Səbr edənlərə müjdələr olsun. Belə olan zaman, müsibətlər, sınaqlar gələn zaman insan heç də acizliyi göstərməməli, tənbəlliyi göstərməməli, ruhdan düşməməli, qayıtmalıdır Rəbbi olan Allaha, çoxlu istiğfar eləməli, tövbə eləməli, salih əməllərə daha çox çalışmalıdır.
yadımıza salaq peyğəmbərləri. Eləcə də peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem. Nə boyda imtihanlar ilə, sınavlar ilə qarşılaşdılar, amma Allaha ibadətdə və itaətdə daha da çalışqan oldular. Beləcə bu sınavlar, bu imtihanlar sənin günahlarının təmizlənməsinə, Allah yanında olan dərəcələrinin məqamının artmağına səbəb olur. İnsanın başına bir sınav, bir imtihan gələn zaman, əgər səbr eləsə, bu qədərin, qədər Allahın qədəridir, Allahın mənə yazısıdır deyib iman gətirsə, dəyərli qardaşlarım, bu iki xeyirdən mütləq ikisi də olacaq. Əgər günahları çoxdursa, günahlarını Allah da yuyub təmizləyəcək, günahları yoxdursa, o zaman Allah yanında olan dərəcəsi məqamı artıb yüksələcək. Elə cənnətdə məqamlar var ki, insan və namazla, zəkatla çıta bilmir. Ancaq imtihanlara səbr eləməsi ilə çata bilir. Allah təala bu ki, وَمَا أَصَابَكُمْ مِنْ مُصِيبَةٍ فَبِمَا كَسَبَتْ اَيْدِيكُمْ وَيَعْفُ عَنْ كَثِيرٍ Başınıza gələn hər bir müsibət əllərinizlə qazandığınız günahlara görədir. Allah günahların çoxsun, buna rəğmən bağışlayır, əff edir. Nə zaman bağışlayır, əff edir, əgər müsibətlərə insan səbirlə qarşılaşsa. Amma nalə, üz gözü cırmaq, niyə belə oldu, mən belə olmamalıydım və s. o zaman bu üsyandır Allahın qədərinə. Allah Teala o zaman insanın bu bəlasını, bu müsibətini daha da şiddətləndirir, artırır. Allah Teala buyurur ki, iman əhli haqqında, səbir əhli haqqında, o sınağı, o imtihanı gözəl şəkildə qarşılayanlar haqqında اَلَّذ۪ينَ اِذَا أَصَابَتْهُمْ مُصِيبَتُنْ قَالُوا اِنَّا لِلَّهِ وَاِنَّا اِلَيْهِ رَاجِعُونَ Onların başına bir sınav, imtihan gələndə deyirlər ki, biz Allah'tan gəlmişik, Allah'a da qayıdacaq. اُلَٰئِكَ عَلَيْهِمْ صَلَوَاتٌ مِنْ رَبِّهِمْ Onlar, Allah subhanahu ve teala onlara Rəbləri tərəfindən tərif və mərhəmət vardır. وَاُلَٰئِكَ هُمُ الْمُحْتَدُونَ Doğru yolda olanlar da məhz onlardır, dəyərli, qiymətli qardaşlarım. Demək, haqqı tövsiyə etmək və səbri tövsiyə etmək. Bax, bu dörd xüsusiyyət hansı şəxsdə cəm olsa artıq o insan, xoşbəxt insan sayılır. Ən birinci Allaha iman gətirmək, sonra salih əməl etmək, sonra haqqı tövsiyə etmək, yəni öyrəndiyin imanı, salih əməlləri cəmaata başa salın, izah eləmək, Allaha imanı öyrənmirsən, insanlara da öyrət, peyğəmbərlərə imanı öyrənmirsən, insanlara da öyrət, nə deməkdir iman, tohid nə deməkdir, iman əsasları hansılardır, şöbələri hansılardır, tohidin mənası nədir, növləri hansılardır, insanlara öyrət, başa salın. Salih əməlləri öyrənmirsən, namazı, orucu, həcci, zəkatı, insanlara da bunu öyrət və bunları edən zaman da səbirli, təmkinli ol. Dəyərli qardaşlarım, həqiqətən də bunlar insanın xilas olması üçün ən başlıca səbəblərdir. Ona görə İmam Şafii rahimehullah deyir ki, əgər Allah Taala insana bu surədən başqa bir surəni dəlil olaraq nazil etməsəydi, bu surə, Asr surəsi onlara necə xoşbəxt həyat yaşamaq lazımdır, kifayət elərdi. Bilmələrində, öyrənmələrində artıq qiyamət günü insan deməyəcək ki, mən bilmirdim ki, xoşbəxtçilik nədədir? Xoşbəxt həyat nədir? Nə etsəm qurtulub xilas ola bilərəm? Bunu deyə bilməyəcək. Kim bu surəni oxuyur, mənasını başa düşürsə. Bu müxtəsər, bu yığcam, lakin içərisində çoxlu xeyirlərin olduğu surəni. Demək, İbn-i Qeyyim rahimehullah buyurur ki, cihadun nəfsi ərbə'u məratib. İnsanın nəfsi ilə cihad etməsi 4 mərtəbədən ibarətdir. Ən birincisi, ən yücahidəhə alə təallümül hudə və dinil haqq. Hidayət yolunu öyrənməkdə, haqq dini öyrənməkdə özü ilə cihad ilə mübarizə aparması. Əsl cihad insanın nəfsi ilə apardığı cihaddır. Allah da nəfslə cihadı böyük cihad adlandırır. Nəfslə cihad da 4 mərtəbədən ibarətdir. Birinci mərtəbəsi insanın elm öyrənməkdə, haqqı, doğru yolu öyrənməkdə səbirli olub nəfsi ilə mübarizə aparması. Hansı ki, dünyada və ahirətdə xoşbəxtçilik sənin öyrəndiyin bu haqq elmdən ibarətdir. Bundan asılıdır. İkinci, ən yücahidəhə aləl əməli bihi bə'də ilmihi. Öyrənmiş olduğu elmlə əməl etmək. İnsanın öyrənmiş olduğu elmlə əməl etməkdə nəfsi ilə mübarizə aparması. Üçüncü, öyrənmiş olduğu bu elmi insanlara öyrətməkdə. İnsanlara başa salıb, izah etməkdə özü ilə mübarizə aparması, səbirli olması,
yorulmaması, bezmemesi, tembellik göstermemesi, hak dini insanlara öğretip təbliğ etmesi. Dördüncü isə bu yolda gələn sınavlara, məşəqqətlərə səbirli olması. Bu dəvət yolunda, bu öğretme yolunda gələn sınavlara, məşəqqətlərə səbirli olması. Gərək insan değerli kardeşlerim doğru elmi öğrensin, tələb eləsin, elm alsın, sonra öğrenmiş olduğu bu elmlə əməl eləsin, nəfsiyle mübarizə aparsın, çalışsın, sonra bu elmi, bu əməli başqalarına öğretsin, izah eləsin, dəlillərlə, sübutlarla, gözəl öyüd nəsiyyətlə, yumuşaqlı mülayimliklə, sonra bu yolda gələn sınavlara və imtihanlara səbir eləsin, dəvət yolunda, öğretmə yolunda. Sınavlara səbirli olsun, dəvətçi qərə yorulmasın, dəvətçi qərə acizlik göstərməsin, təmbəllik eləməsin. Bilsin ki, o elmi ki Allah Taala ona verib, ona görə verib ki, onu həm özü əməl etsin, həm də başqalarına öyrətsin. Bu elm sənə ona görə verilir. Sən onu oxuyasan, əməl eləyəsən, özün faydalanasan, başqalarını da öyrədib, izah edib onları faydalandırasan. Bu elm sənin malın deyil ki, qoyasan cibinə qalsın orada. Qoyasan evdə, heç kim ona dəyib toxunmasın. Bu elm sənin malın deyil axı ki, bunu başqalarına verməyəsən. Əksinə bu elm sənə Allah Taala tərəfindən verilib, üzərimə də vacibdir ki, onu başqalarına da verib, başqaları ilə bölüşüb izah edəsən. Bəli, dəyərli qardaşlarım, xoşbəxt insanın xüsusiyyətləri bu surədə cəm olur. Asr surəsində. Ən birinci iman gətirmək. İman insanı Allaha yaxınlaşdıran hər bir doğru, düzgün etiqad, əqidə və mənhəc. İnsanı Allaha yaxınlaşdıran hər bir doğru, düzgün əqidə və mənhəc. Bu adlanır iman. Salih əməl insanı Allaha yaxınlaşdıran hər bir söz və əməl. İxlasla və sünnəyə müvafiq qaydada olan söz və əməl. Üçüncü, insanları öyrədib, başa salıb, dəvət eləmək, onları xeyir, yaxşı əməllərə çağırmaq, tövsiyə eləmək, əllərindən tutub onlara köməklik eləmək, eləcə günah işlərdən, haram əməllərdən çəkindirmək, bir də dəyərli qardaşlarım, bunları edən zaman səbirli olmaq. Həmsinin insan bunları edəndə ən xeyirli insan olmuş olur. Kuntum xayra ümmətin uxricət linnəsi. Siz insanlar içərisindən çıxarılmış ən xeyirli ümmətsiniz. Nə üçün? Təmuruna bil məruf və tənhavuna alil munkə və tu'minuna billəh. Allaha iman gətirirsiniz, yaxşı işlər görməyi tövsiyə edib, cəmaatı haram işlərdən çəkindirirsiniz. Buna görə insan, xeyirli insan adlanmış olur. Baxın, Asr surəsində Allah Taala dedi, bu sifətlərə sahib olan, bu əməllərə sahib olan insan xoşbəxt insandır. Qurtulmuş insandır. Dünyada və ahirətdə xeyir içərisindədir. Bu ayədə, Ali İmran surəsi 110-cu ayədə isə buyurdu ki, insanlar içərisindən çıxarılmış ən xeyirli insan. Yaxşı, fəzilət bununla bitir, xeyir. Allah Teala bir başqa ayda buyurur ki, وَمَنْ أَحْسَنَ قَوْلًا مِمَّنْ دَعَى إِلَى اللّٰهِ Allah'a tərəf çağıran şəxsdən daha gözəl söz söyləyən kim ola bilər? Dəvətçinin sözü, müəllimin sözü, izah eləyən, haqqı tövsiyə eləyib, haramdan çəkindirən insanın sözü, kəlmələri, danışığı ən gözəl söz, ən gözəl danışıq, ən gözəl kəlmələrdir, dəyərli, mühtərəm qardaşlarım. Bəli, ona görə Muhammed ibn İdris Şafii rahimehullah deyir ki, əgər Allah Teala insanlara Asr surəsindən başqa bir surəni nazil etməsəydi, insanlara bu surə kifayət idi. Xoşbəxt yaşamaları, dünyada və ahirətdə xilas olmaları üçün. Yəni, bu demək deyil ki, xoşbəxtçilik, xilas təkcə Asr surəsindədir. Asr surəsindən başqa surələrdə, ayələrdə də var. Şeyx buyurur ki, yəni əgər bir dənə Asr surəsi olsaydı, kifayət idi. İnsan xoşbəxt olması üçün Allaha iman gətməli, salih əməllər etməli, haqqı xeyri tövsiyə edib, demək bu yolda səbirli olmalı. Sonra bu dörd xüsusiyyəti Allah Taala o biri surələrdə izah edir, açıqlayır. İman nədir? Salih əməl nədir? Haqqı tövsiyə eləmək nədir? Onun əsasları, rükunları nədir? Səbirli olmaq nədir, fəziləti nədir? Allah da o bir surələrdə izah edib açıqlayır. Çünki müxaliflər bu surəni İmam Şafinin bu sözünü dəlil gətirərək deyirlər ki, artıq Asr surəsi ilə hüccət qalxır. Artıq Asr surəsi ilə hüccət qalxır. Kim Asr surəsini bilirsə, artıq o adama haqq çatır. Dəlil İmam Şafi deyir ki, əgər hüccət olaraq, dəlil olaraq Asr surəsindən başqa bir surə
olmasaydı Asr sure olarak kifayet edirdi. Allah subhanahu teala Asr suresinde bize yığcam şekilde, müxtəsər şekilde tövsiyə edir ki, xoşbəxtçilik üçün iman getmək lazımdır. Yaxşı işler görmək lazımdır. Öyrəndiğin elmi, imanı, salih əməli öyrətmək lazımdır, səbirli olmaq lazımdır. Yaxşı, bunların təfsilatı hardadır? Digər ayələrdə, surələrdə. İman nədir? İmanın tərifi nədir? İmanın əsasları nədir? İmanın şöbələri hansılardır? İmanın uçunları hansılardır? Digər surələrdə və ayələrdə. Salih əməl nədir? Onun şərtləri nədir? Digər surələrdə və ayələrdə də. Haqqı tövsiyə eləmək, dəvət nə deməkdir? Onun fəziləti nədir? Dəvətin mərtəbələri hansılardır? Digər surələrdə və ayələrdə. Səbirli olmaq nədir? Onun fəziləti nədir? Səbrin mərtəbələri hansılardır? Səbrin növləri hansılardır? Səbirli olmaq üçün nə etmək lazımdır? Digər surələrdə və ayələrdə. Ona görə hava əhlinin o xüsusiyyətidir ki, özünə sərf edən, hətta bir saman çöpü olsa belə, onu tutur ki, ta ki özün belə deyək, müvəqqəti də olsa təmizə çıxartsın. Lakin dəyərli qardaşların, yəni batil əhlinin necə deyirlər, şamı, mumu ilə axşama qədər yanır, yatsıya qədər yanır. Allah Teala onları Quranla, sünnə ilə ifşa eləyir, izah eləyir. Allah Teala hər birimizi eşidib faydalanan qullarından etsin. Uzaq anlatan istəyirəm ki, bizləri Asr surəsini oxuyub, mənasını başa düşüb, əzbərləyib, əməl edən qullarından etsin. Dəyərli qardaşlarım, vaxt aşırı bir-birimizə bu əzəmətli surəni xatırladaq. Bir-birimizə Asr surəsini oxuyaq, mənası ilə birlikdə bu həm sahabələrin əməllərindəndir, həm də salih sələflərimizi əməllərindəndir. Allah Teala hamınızdan razı olsun. Uca Allah bizləri eşidib, faydalanan qullarından etsin. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.